Azərbaycanın Xalq Artisti tanınmış müğənni Emin Ağlarov nişanlanıb. Nişan mərasimi Moskvada baş tutdu. Emin Ağlarovun Nəcməddin Sadıqovun qızı Fatimə ilə nişanlandığı bildirilir. Qeyd edək ki, bir neçə gün öncə Emin Ağlarov həmin xanımın şərəfinə musiqi də bəstələyib. Müğənni bəstələdiyi musiqi barəsində danışarkən bunları qeyd edib. Bu mənim üçün gözlənilməz bir musiqidir. Bildiyimiz kimi Emin Ağlarov bundan öncə Alyona Gavrilova ilə evliydi. Cütlük bir müddət öncə ayrılmışdı.